Salam dostlar. Bugün sizinle Minecraft'taki evlerimi göstereceğim. Bugün dördüncü evimi göstereceğim bugün. Dünən bir tane video geldi, üzülü sayın. Ona göre bugün çalışacağım 3 tane video atam. İndi gedək dördüncü evimi size göstermeye. Gedək sizə dördüncü evimi göstereyim. O dördüncü evim diğer şəhərdədir. Dördüncü tikdiyim evim. Əslində dördüncü ev bu evdir. İndi davam edirəm tikməyə bu evi. Ancaq bu ev çox baha idi. Ərazisi 10 milyon pul istəyirdi. Mən də 5-ci ev ucuz idi. 5-ci ev tikdim, amma keşke həmsini eləməzdim. Bu arada təzə maşın almışam. Bunu göstərmişdim. Benzinə rəngləmişəm. Gedək o bir şəhərə, sizə o bir evimi göstəreyim. Və bu arada 10 dənə abunəmiz olubdur. Sizə çox təşəkkür edirəm. 10 dənə abunəmiz olubdur artıq. Hədəfimiz 50 abunədir hələ ki. İnşallah olar. Burada indi pulumuz 11 milyon yığılıbdır. Bir 20 milyon, 30 milyonum olsa onda o indi tikdiyim evi qutara bilərəm bəlkə də. Gəldik, görək bizim evimiz hansıdır. Hadi burada bizim evimiz. Buradan indi sağa dönüşdür. Evimiz belədir, evimizin girişi belədir. Bura şəhər sayılmır, əslində məhəllədir bura. Burada benzin qardaş vuranma, mən burada aşağı düşüb saxlayacağım aşağıda. Düşək aşağı, saxlayaq maşınımızı. Düşdük. Maşınımızı və benzin saxlayaq, onsuz heç kim yoxdur. Qapılarımız hər halda kilitlidir, indi baxarım özümdə. Yaxşıdır belə. Elə benzin yaxşıdır. Düşək maşınımızdan. Gedək görək indi. Görək qapılarımız kilitlidir. Hə, kilitlidir qapılarımız. Və evimizin girişi benzinədir. Burada girdikdə burada benzin bir qarajımız var. Benzin bir qarajımız var. Evimizin girişi bir dənədir. Arxa girişi də var. Amma bir dənə ana girişi bir dənədir qabaqdan. Evimizin girişdə qarşıda benzin bir stol qarşılayır bizi. Burada benzin oturub dostlarınızla söhbət edirsiniz. Burada həmçinin televizor var. Altında da şöminə var. Yəni burada şöminə, yəni ocaq kimi içində ocaq var. Sonra burası belə kuxna kimi benzinə oturmaq yerdir. Kuxnaya oxşayır, amma kuxna deyil. Sonra başqa bu ev çox qəşəngdir. Xoşuma gəlmişdi. Bu ev ucuzdur və daha belə qəşəng görsənir. Burada benzinə kitabxanamız var. Bir oturub kitab baxmaq olur. Akvarium da var. Sonra burada görək nə var. Burada orada yeni yer açılır. Sonra burada paltar yeri var. Burada paltar yuyub qatlayıb qurutmaq olur. Ütülürsünüz paltarlarınızı. Bayaq dediyim kimi bura arxa girişdir. Birinci mərtəbədə başqa eşyalar yoxdur deyəsən. Bir də qabaqdan giriş var sadəcə. Qabaqdan buradan mərtəbələri dəyişdirə bilirik. Çünki bura burada lift var. Sonrasında bizim əsas kuxnamız buradır, yoxsa deyil. Kuxnamız buradır. Və kuxnamızın arxasında isə benzin oturma yer var. İndi çıxaq sizə balkonu göstəreyim. Balkonumuz çox qəşəng bir balkondur. Və burada basketbol sahası var. Basketbol oynamaq olur. Bu ev hədsiz dərəcədə çox böyükdür. Sonrasında burada balkon mən arxa tərəfinə gəlmişəm. Gedək əsas balkon olan yerə. Bax bura. Deməli, burada benzinə bir havuzumuz var. Bu havuzu göstərmişim sizə onsuz da. Amma indi baxın, benzinə üzmək olur. Sonra burada havuzun yanında benim oturmaq yerlər var. Görməyənlər görsün. Bir dəqiqə. Harada oturduq ya? Yadımdan çıxdı. Və burada otururduq.
Neyse başım hadi. Bence burada oturmaq olur. Sonrasında burada şalalar belə. Bu su təzədən apar, altdan apar, oradan gətirir təzədən arxa tərəfdən havuza tökür. Sonra burada bence oturmalık yer var. Balkonumuz çox qəşəngdir aslında. Sonrasında burada şezlonglarımız var. Şezlonglarda oturup güneşlənə bilərik. Belə. Sonrasında balkonumuzun burasında bence bir stol var belə oturmağa. Balkonumuz bu kadar. Ay, bir də arxada bir dəniz mənzərəli yer var. Bençinə. Dəniz qırağı ev sayılır bura. Burada voleybol oynamaq olur. Burada isə belə uzanmaq olur belə. Sonra balkonumuz bu kadar. Yo, aha, əsas yer yadımdan çıxıbdı. Hər dəfəsində buraya yadımdan çıxır. Ekranımızı düzəldək. Burada da benim balkonun kuxnası var belə. Oturmaq olur. Burası xaldenkdir. Ha, burası jacuzzidir. Ben jacuzzidə oturmaq olur. Beləsinə oturmaq olur. Burası çox xoşuma gəlməm. Sonrasında başqa birinci mərtəbədə heç nə yoxdur. Gedək indi alt mərtəbə. Burada həmçinin televizor da var. Gedək indi alt mərtəbəyə baxaq. Sonraki üst mərtəbələrə çıxarıq. Gedək alt mərtəbəyə. Alt mərtəbədə görək nəyimiz var, nəyimiz yox. Gəldik alt mərtəbəyə. Buradan girdikdə burada bizi oyun yeri qarşılayır. Burası beləsinə bir oyun yeridir. Bura tiklikdə çox maraqlı idi əslində və maraqlı görsənirdi. Burada basketbol oynamaq olur. Sonra buranın özünün asıl bencinə yemək üçün yeri var, stol var. Burada bowling də oynamaq olur. Burada oturub məsələn, oynayanlara baxmaq da olur. Sonrasında buranın ikinci yeri de olmalıydı. Neyse. Sonra benzinli bir yer var. Sinemadır. Ama bura balaca sinemadır. Əvvəlki sinema yerlərimiz daha böyükdür. Ancaq bu sinema yerində benzin bir dəyişikliyi var ki, burada popcorn yeri var. Burada popcorn götürmək olur. Gedək görək. Burada başqa bir dənə yer olmalıydı. Ha, bura. Burada belə havuzdur. Alt mərtəbədə də havuz olsun deyiblər yəqin ki, havuz qoyublar. Başqa burada heç nə yoxdur. Yəni oturma masamız var, başqa heç nəyimiz yoxdur. Ha, buranın girişi buradan imiş. Mən də bu girişi axtardım yaxanda. Burası tapamırdım. Gedək bagajı göstərim sizə yəqin. Orada qabaqda bagaj var. Sonrasında başqa nə var? Burası sinema yerini göstərdim. Burada mesela masaj yeri var. Masajlı böyle baxım yeridir nədir? Buranı tam başa düşmədim. Böyle baxım yeridir nədir? Bence bir yer var. Yəqin bura qızlar üçündür. Çünki böyle burada daha çox qızlar oturur bence yerlərə. Bura bence bir dekor qoyublar şalalar xırcıqçindir. Sonra burasını çok sevmişim. Burası hamamdır. Kişi hamamı. Burada oturup böyle tərləyirlər falan. Daha çox idmançılar arıqlamaq üçün bura gəlir. Sonrasında buradakı hamamdır. Bəli, çimmək üçün yer idi. Bunun məntinə sonra açırsınız və çimirsiniz. Alt mərtəbədə bu qədər idi. Alt mərtəbəsində digər evlərə baxanda biraz balaca idi elə bil. Bilmirəm, mənə elə gəlir, yoxsa yox. Gəlin liftimizi işlədək görək. İnternetin mərtəbədə 0. Heç vaxt lift işlədəmirəm ya. Hələ 0-dır.
Açıldı. Duraq insancı mərtəbəyə gedək. Qapıları bağlayaq birinci. İkinci mərtəbəyə gedək. Çatdıq. Nə qəşəngmiş. İlk dəfə liftə istifadə elədim. Deməli, ikinci mərtəbəyə gəldik. İkinci mərtəbəyə gəldikdə solda bənçən bir yekə qapı qarşılayır bizi. Burası bənçində yataq otağı var. Bu da solda. Yox, bura yataq otağıdır. Bəli. Və yataq otağının burada solunda belə paltar geyinmə yeri və tualeti var. Sonrasında burada yataq otağının əlavə olaraq burası başqa belə. Bura ümumiyyətlə bu balkon falan yataq otağınındır. Burada oturmaq olur beləsinə. Burası çox qəşəngdir. Arxamızda başlar da var. Buradan balkonu da izləyə bilirsiniz. Aşağı mərtəbəni. Burası beləsinə. Burada beləsinə jacuzzidir. Amma burada bədənimiz bütöv girir. Sadəcə başımız üstündə qalır. Elə jacuzzilər var ki, sadəcə ayağımızı soxuruq. Elələr var ki, sadəcə belə bədənimizin yarısına kimi girir. Bu jacuzzidə isə başımıza kimi su gəlirdi. Bir dənə başımız üstündə qalırdı. Bu otaq belədir. Bu otaq yəqin varlı otağıdır. Kim gəlib burada qalırsa. Yəni, burada mən qaldım, amma nəysə də. Sonra burası məncə bir hamamdır. Məncə. Burada oturmaq olur məncə. Olurdu mu, yoxsa yox? Olmamış. Bensinə başqa bir dənə oyun tapsam, başqa bir dənə. Çünki bu oyunu qurtarmama az qalıbdı. 2 dənə ev tikmişəm. Bu üçün bunu da tikirəm. 2 dənə ev qalıbdı. 2 dənə ev qalıbdı mənə bu oyunu qurtarmama. Sonra burada bensinə bir dənə idman yerimiz var. Bir dənə. Sadəcə bir dənə. Yoxsa... Bəli, sadəcə bir dənədir. Niyə oturmaq olmur görsən? Bu idman yerlərinə oturmaq olsa yaxşı olar, oyuna maraqlı olar. Sonra burada televizor var. Yenə şezlong var balkonu izləmək üçün. Eyni şeylər qoyurlar. İlk videoları çəkdikdə maraqlı gəlirdi. Çünki ilk dəfə baxırdıqda. Ancaq oyunda belə neçə şey var ki, eyni şeylər qoyurlar. Yəqin ki, burada yataq otağıdır. Bəli. Burada oturub kompüterdə işləmək olur. Bu kompüter olan otaqlar maraqlı olur. Sonrasında bura üst mərtəbəyə çıxar hər halda. Burada baxdıq. Baxaq görək başqa harda nə var. Buradan aşağı düşməyə deyək qoruyucu şüşələr qoyublar. Bura hamamdır yəqin ki. Belə əl yumaq yeri. Bura çimmək üçündür. Buradan da benzinə idman yerini axtardım. İdman yerini tapdım. Burada da idman eləmək olur. Bu idman yerlərinin eləmək olsaydı yaxşı olardı əslində. Burada qaçmaq olur. Beləsinə. Bunun üstü nə qəşəngdir. Buradan hara çıxır ölmə? Yox, aşağı mərtəbəyə. Burada başqa şey yoxdur yəqin ki. Bura nədir? Bura da hamamdır. Bir yax buranı göstərmişdim də sizə. Burada indi eyni yerə çıxır. Buranı göstərmişdim sizə bir yax. Gedək onda yuxarı mərtəbəyə çıxaq. Görək yuxarı mərtəbədə nə var. Gedək çıxaq. Görək yuxarı mərtəbədə nə var. Liftlə çıxaq yenə. Lift açıl. Açıldı. 3-cü mərtəbə. 2-yə bastım. Bu 2 mərtəbəlidir. 2-ci mərtəbəyə kimi çıxır maksimum. Gözlə bir dənə qapını açaq. Qapı niyə açılmır? Açıldı. Mərdivan o tərəfdəydi deyəsən. Yoxsa mərdivan oradaydı. Həmişə evlərimdəki mərdivanların yerini unuduram. Ona görə bütün mərtəbələri lift qoysalar yaxşı olar. Həmişə unuduram, həmişə. Hadi buradır.
Gedək yuxarı mərtəbəyə. Burada da havuz olmalıydı bir dənə. O tərəfdə havuz var. Burada bençin oturmaq olur. Qəşəng belə ortamı var bu mərtəbənin. Burada da jacuzzi var. Burada helikopter deyirəm ya, havuz yoxdur ki. Burada da bədənimizin yarısına kimi gəlir. Ancaq o birisində başımıza kimi gəldi. Sonra burada bençinə bir dekor var. Burada oturmaq olur. Belə. Bu arada Jody Yusuf kanalına istəsəniz abunə ola bilərsiniz. 16-17 min abunəçisi var. Mən dostumdur, o da tanıyıram onu. Buranın helikopteri altın rəngindədir, qızılı rəngdə. O kanalda da bəzi mənim videolarım var, ondan bəzi videolar çəkmişik. O kanalda istəyirsinizsə gedib abunə ola bilərsiniz. Qəşəng videolar çəkir o da. Bençənə də bir helikopterimiz var. Diğer evlərə baxaq da fərqlidir. Evimizə bir də yuxarıdan baxaq belənçinə. Bençənə də evimiz də yuxarıdan baxaq bençən görsənir. Qəşəng evdir əslində. Ucuz tikmişəm buranı. Yəni pulu az vermişəm və qəşəng evdir. Bu evi çox sevirəm, amma az pul qazandırır bu ev. Gedək öz evimizə bir dənə maşınımız qalsın burada. Gedək 4-cü evə. Bu yolları əzbərləməyim də çox uzun çəkdi. Bu yolları mən əzbərləyənə kimi şeydə heç nə də oydu. Avariya oldu. Buradan gedirdin yoxsa buradan? Yəqin ki mənim evim bu tərəfdədir. Buraya baxaq belə. Yoxsa buradan gedəndə görəcəyik. Ya sağ tərəfdədir, ya da ki sol. Burada aşağıda deyil məncə, aşağı tərəfdə deyil. Yoxsa buradır, həyə buradır. Gəldi evimizin ki, çıxaq yuxarıya. Yuxarıda saxlayaq helikopterimizi. Bu evi də tanıdana kimi şey daha. İnşallah bu evi bu intikib açmaq istəyirəm. Saxlayaq burada. Deyib qara yerdə. Helikopterimizi də buraya gətirdik. Deməli, sağ olun uşaqlar, salamat qalın. Bu videomuz bu qədər idi. Bu evlərdən xoşunuz gəldisə ki, onları da bildirin və yaxud da ki, başqa video fikirləriniz varsa deyin, video çəkeyim. Sağ olun, salamat qalın.